Azərbaycanın qaz verdiyi kilsədə dua etmək imkanınız olsa, Allahdan nə istəyərdiniz? Allahdan istəyərəm ki, Qarabağımız alınsın, sülh olsun, mehribançılıq olsun. Savab qazanmaq. Sağlamlıq birinci, ikincisi də olimpiyadan udmaq. Allahdan nə istəyirəm? Allahdan istəyirəm sülh olsun, Qarabağımızı alaq, torpaqlar yəni bizim olsun. Başa düşdüm. Başqa heç nə? Allahdan nə istəyərdim? Məşqiyə düşdüm. Məşqiyə. Allahdan nə istəyərdim? Allahdan onu istəyərdim ki, xoşbəxt həyat, pul, pul yox, pul. Ondan sonra məşqlərimdə nailiyyətlər, belə, əsas xoşbəxtlik belə. Heç nə. Mən heç ora girməzdim. Xoş. Orada heç dua eləmədim. Amma dua etsəz. Eləmənəm də. Belə bir istəyiniz var ümumiyyətlə, Allahdan istəyəsiniz, istər məhciddə olsun, istər kilsədə? Məhciddə eləyərəm, problem yoxdur, kilsədə eləmərəm. Eləmərəm, dədir.